Biz Kalsiyyatlı Xalçaçılıq Qrupu olaraq Azərbaycan xalçalarından bəhs edən slaydı sizə təqdim edirik. Azərbaycanda xalçaçılığın inkişafı haqqında Herodot, Klavzi, Elian, Xenofont və başqa qədim dünyə tarixçiləri məlumat vermişlər. Sasanilər dövründə 3-7 əsrlər Azərbaycanda xalça sənəti daha da inkişaf etdi. İpəkdən, qızıl, gümüş saplardan nəfis xalçalar toxunuldu. Alban tarixçisi Musa Kalankatlı Azərbaycanda toxunan ipək xalçalar və rəngarəng xalçalar haqqında məlumat verir. 16-cı əsrdə Azərbaycanda olmuş ingilis səyyahı Antoni Cengilson Şamaxıda Abdullah Xay iqamətgahındakı qızıl gümüş saplarla toxunulmuş xalça haqqında məlumat verir. 17-ci əsr Holland səyahəti Jan Streys Şamaxı hakiminin atının üstünə salınan çulun qızıl saplarla toxunun mirvari ilə bəzədiyini xəbər verir. 15-16-cı əsrlərdə Zəngəzur mahalının Uruq kəndinə aid qəbirdaşı üzərində təsvir olunmuş xana bir daha sübut edir ki, Azərbaycan xalçaçılıq sənətinin tarixi ta qədimlərə gedir. 13-14-cü əsrlərdə Azərbaycandan xarici ölkələrə xeyli sayda xalça və xalça məmulatı ixrac edilirdi.
İncə ornamentləri, zərif və nəfis naxışları ilə diqqəti cəlb edən bu xalçalar məşhur Avropa rəssamlarının əsərlərində miniatürlərdə öz əksini tapır. 15-ci əsrdə Niderland rəssamı Hans Memling'in Məryəm öz körpəsi ilə tablosunda Şirvan xalçası, Van Enkin Müqəddəs Məryəm əsərində Zeydə xalçası, Alman rəssamı Hans Holbein'in Səfirlər əsərində isə Qazaq xalçası təsvir olunmuşdur. 1872-ci ildə Moskvada, Moskva portretinin sərgisində və 1882-ci ildə Ümumrusiya sənaye və incəsənət sərgisində nümayiş etdirilən Bakı, Quba, Şamaxı, Gəncə, Şəki, Qazax, Zavad qəzası və başqa yerlərdən gətirilmiş xalçalar və xalça məmulatlarının ən yaxşı nümunələri qızıl, gümüş medallarla görüldü. 1872-ci ildə Viyana'da, 1911-ci ildə Turində, 1913-cü ildə Londonda və Berlində təşkil edilmiş beynəlxalq sərgilərdə nümayiş etdirilən eksponatların əsas hissəsi Azərbaycandan aparılmış xalça və xalça məmulatlarından ibarətdir. Bugünə də Kiev İncəsənət Muzeyində erməni xalçası kimi nümayiş olunan dağ kəsəmən Qazaq xalçasının 18-ci əsr Qazaq mədəniyyətinə aid olduğu sübut edildi. Bu sərf Kiev İncəsənət Muzeyində baş tutan sərgidə düzəldilir. Muzeydə Ukrayna, Azərbaycan, Rusiya və Polşadan olan ekspertlərin iştirakı ilə keçirilən elmi praktik konfrans zamanı Azərbaycan xalçaları üzərində olan ornamentlər vasitəsilə xalının həqiqətən də Azərbaycan xalçaçılıq məktəbinə aid olduğu sübuta yetirdilər. Nümayiş olunan Malıbəyli xalçası üzərində olan elmi Erməni Xalça Cəmiyyətinin logosu kimi təqdim olunur. Əslində isə biz bir daha sübut edirik ki, Malıbəyli xalçası Qarabağ Xalçaçılıq Məktəbinin bariz bir nümunəsidir. 18-ci əsrin ikinci yarısında Azərbaycanın şimalı kiçik feodal Bakı, Şəki, Quba, Qarabağ, İrəvan, Gəncə, Naxçıvan, Şirvan, Təbriz, Ərdəbil və s. xanlıqlara bölünməyə başladı. Xanlıqlar dövründə xalça istehsalı belə genişlənmiş, hər xanlığın özünün xalçaçılıq çarxanası olmuşdur. Xanlıqlar dövründə xalçaçılıq sənətinin inkişafı gələcəkdə xalçaçılıq məktəbinin adının yaranmasına zəmin yaratdı. Azərbaycan tanınmış xalçası rəssamı Lətif Kərimov Azərbaycan xalçalarını təhlil edərək Azərbaycanda 7 xalçasının məktəbi olduğunu bildirir. Qubal xalçasının məktəbi, Bakı xalçasının məktəbi, Şirvan xalçasının məktəbi, Gəncə xalçasının məktəbi, Qazaq xalçasının məktəbi, Qarabağ xalçasının məktəbi və Təbriz xalçasının məktəbi. Gəncə xalçaçılıq məktəbi Gəncə şəhəri və onun ətraf kəndlərini, Göranboy, Gədəbəy, Şəmkir, Samux rayonlarının ərazilərini əhatə edir. Bu məktəbin mərkəzi Gəncə şəhəridir. Gəncə xalçaçılıq məktəbinə Gəncə, Qədim Gəncə, Gölkənd, Faxralı, Çaykənd, Çaylı, Şadılı, Çıraqlı, Samux və s. kompozisiyalar daxildir. Gəncə xalçalarının əsas xarakterik cəhəti çox da böyük olmayan uzunzot formaya malik olmasıdır. Şirvan məktəbi gözəl xalçaları ilə məşhurdur. Şirvan xalçaları mürəkkəb təsvirləri ilə və çoxlu miqdarda insan, quş, məişət təsvirləri ilə xarakterizə olunur. Şirvan qrupuna Mərəzə, Qobustan, Şirvan, Kürdəmir, Çuxanlı, Bicor, Sorsor, Acıqabıq kompozisiyaları daxildir. Qarabağ dünyada xalçaları ilə də məşhurdur. Qarabağ Xalçacılıq Məktəbinə Bəhməli, Çələbi, Qasım Uşağı, Malıbəyli, Açma Yoluna, Boynuz kimi kompozisiyalar daxildir. Böyük İpək yolunun Azərbaycan ərazisindən keçməsi daha çox Qarabağ xalçalarına təsir göstərmişdir. Bu, Qarabağ xalçalarında əks olunan elementlərdən öz əksini tapar. Təbriz Xalçaçılıq Məktəbi Azərbaycanın ən qədim və ən məşhur xalçaçılıq məktəbidir. Təbriz, Ərdəbil, Marağa, Mərən, Maku, Xoy, Urmiya, Zəncan, Qərəcə, Həris, Sərab, Əhmədabad, Miriş, Əhər, Salmaz, Görəvan, Sənnə, Qaradağ və başqa xalça məntəqələrini əhatə edir. Müxtəlif dövrlərdə İran xalça sənətinin təşəkkülünə ciddi təsir göstərmişlər. Təbriz Xalçaçılıq Məktəbinə məxsus Şeyx Səfi xalçasını göstərmək olar. Bu xalça haqlı olaraq dünya əhəmiyyətli sənət incisi hesab olunur. Şah 1. Təhmasinin sifarişi ilə Ərdəbil şəhərindəki Şeyx Səfi Şah Sərdabası üçün toxunulub. Sərdabənin bərpası üçün zəruri vəsaitin toplanması məqsədi ilə 1863-cü ildə satılıb. 1893-cü ildən etibarən Londonun Victoria və Albert Müzeyində saxlanılır. Thank you.
Mən Cəfər Ümüş Paşa. Və mən Bayram Ağa Günnari. Sizin üçün hazırladığımız video çarxı izlədiyiniz üçün sizə təşəkkürümüzü bildiririk.